may 28-də Ermənistan mətbuatında Azərbaycan-Ermənistan dövlət sərhədində guya Azərbaycan tərəfinin atəşqəsi pozması nəticəsində Ermənistan silahlı qüvvələrinin bir hərbi qulluqçusunun ağır yaralanması barədə məlumatlar yayılıb. Bununla bağlı Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən bildirilib ki, bu məlumatlar reallığı əks etdirmir. Bölmələrimiz həmin gün Ermənistan ərazisi istiqamətində ümumiyyətlə atəş açmayıb. Eyni zamanda həyata keçirilmiş müşahidələr nəticəsində Ermənistan silahlı qüvvələrinin bölməsinin dislokasiya yerində hərbiçilərin içgili vəziyyətdə intizamsızlıq etmələri, saat 10:37 radələrində isə çadırın içərisində bir dəfə, 8 dəqiqə sonra, saat 10:45-də isə daha 2 dəfə atəş səslərinin eşidilməsi, bir qədər sonra isə xərəkdə bir nəfərin çadırdan çıxarılaraq təxli edilməsi qeydə alınıb. Həmin vaxt həyata keçirilmiş müşahidə, foto, video və digər materialların təhlili hadisənin Ermənistan hərbiçiləri öz aralarında baş verdiyini göstərir.